Yeniyetmə taekvondoçulardan ibarət milli komandamız təlim məşq toplanışının ikinci mərhələsinə start verib. Seçməmiz noyabrın 26-sında Rumıniyanın paytaxtı Buxarestdə keçiriləcək Avropa birinciliyində qüvvəsini sınayacaq. Bakıda təşkil edilən hazırlıq prosesinə 21 qız və 17 oğlan olmaqla ümumilikdə 38 idmançı dəvət eləyən millimizin baş məşqçisi Səbuhi Zülfiqarov ilkin mərhələdə məşqlərin fiziki dözümlülük və texniki bacarıqların inkişafı üçün təşkil edildiyini bildirir. Mütəxəssis toplanışın gedişatından razı qaldığını da sözlərinə əlavə eləyir. Bizim gördüyünüz milli komanda yeniyetmələr arasında Respublika birinciliyindən seçilmiş birinci, ikinci yerləri tutmuş və keçən ilki kidslərin Avropasında medal qazanmış idmançılardan təşkil olunubdur. Bu həftəlik məşqimiz fiziki hazırlıqdır. Əlbəttə fiziki hazırlıq deyəndə tərkibində dözüm, nəfəs, əzələ gücü məşqləri olacaq. Məşqin sonunda da həmişə olduğu kimi tekvondo məşqlərimiz də olur ki, yəni orada texniki məşqlərə daha çox üstünlük verilir. Zülfiqarov həmçinin yetirmələrinə inandığını və onların qitə turnirində uğurlu çıxışına ümid etdiyini də gizlətməyib. Biz əslində Avropa birinciliklərində hər zaman yaxşı nəticələrlə dönmüşük. Baxmayaraq ki, keçən illəri bizim qızılımız olmadı, bir gümüş və bir birincimiz oldu. Keçən il komanda yeni olduğu üçün ona görə biraz çətin idi qızıl almaq. Amma bu il düşünürəm ki, komandada təcrübəli idmançılar çoxdur, daha çoxdur. Düşünürəm ki, inşallah ki, yarışlarda iştirak etsək, Avropa birinciliyində yaxşı nəticə verə bilərik. Noyabrın 26-sından 28-nədək keçiriləcək Avropa birinciliyi qarşıdakı beynəlxalq turnirlər üçün reytinq halları baxımından əhəmiyyət daşıyır.